Salam, əziz tələbələr. Mən Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecinin tarix müəlliməsi Quliyeva Səidi. Bugün sizinlə danışacağımız mövzu Azərbaycan xalqına qarşı törədilmiş olan Mart soyqırımı mövzusudur. Mart soyqırımı bildiyimiz kimi 1918-ci il Mart ayının 30-31-i, aprel ayının 1-i və 2-si tarixlərində Bakıda və aprel ayının ortalarına qədər Şamaxıda, sentyabr ayının ortalarına qədər isə Azərbaycan digər bölgələrində həyata keçirilmişdir. Əlbəttə, bu Mars soyqırımı xalqımıza qarşı törədilmiş olan nə birinci, nə də sonuncu soyqırım deyildi. Hələ bundan öncə də xalqımıza qarşı ermənilər tərəfindən, beləcə digər qonşu dövlətlər tərəfindən qırğınlar olmuşdu, qətliamlar olmuşdu və Azərbaycan xalqına qarşı ən böyük qətliamlardan biri də 1905-1907-ci illərdə olmuşdu və həmin tarixdə Azərbaycanda 10 minə yaxın Azərbaycanlı məhv edilmişdi. Və bu zaman Azərbaycan xalqına qarşı törədilən soyqırımı dayandırmaq üçün Əhməd və Ağayev tərəfindən 1905-ci ildə Difai Partiyası və 1907-ci ildə Zuvarlinski və Şərifzadə tərəfindən isə ittifaq təşkilatları yaradılmışdı. Və bunların məqsədləri qırğınların qarşısını almaq idi. Lakin bunlara baxmayaraq 10 min Azərbaycanlımız məhz həmin o qətliamlarda məhv edilmişdi. Və bu soyqırımın, yəni Mart soyqırımının əsas təşəbbüskarı isə Stepan Şamyan olmuşdu. 1917-ci noyabr ayının 2-sində Bakıda Bakı Soveti yaradıldı və Bakı Sovetinin rəhbəri isə Stepan Şamyan elan olundu. Və Stepan Şamyan Bakı Sovetinin rəhbərinə gəldikdən sonra əsas məsələlərindən biri Azərbaycan Müsavat Partiyasının sosial bazasını məhv etmək, bundan əlavə isə Azərbaycan xalqının müstəqilliyi olan, yəni daxili muxtariyyəti olan ümidlərini qırmaq idi. Və bunun üçün də xalqa gözdağı vermək, xalqı geri otuzdurmaq lazım idi. Başqa anlamda isə xalqa yaxşı bir dərs vermək lazım idi. Bu məqsədə də qırğın planını işləyib hazırlamışdı. Hətta 1917-ci il noyabrında Rusiyada məclislər məclisində keçirilən seçkilərdə belə Stepan Şamyan qətiyyətlə bildirirdi ki, Azərbaycanda bolşeviklərin sosial bazası çox zəifdir. Azərbaycan xalqı bolşeviklərin yanında deyil. Azərbaycan xalqı yalnız və yalnız Müsavat Partiyasını dəstəkləyir. Bu Stepan Şamyanın Rus hökumətinə dəfələrlə bildirdiyi fikirlər idi. Və Stepan Şamyan Azərbaycan xalqına qarşı təxribatlar törətməklə xalqı ayağa qaldırmağa çalışırdı və xalqın ayağa qalxması ilə də bunu Rus hökumətinə qarşı çevriliş kimi qiymətləndirib xalqa qarşı qətliamlara başlamalı idi. Və bunun üçün tədbirlər planı hazırlamışdı. İlk tədbirlər planlarından biri də 1918-ci il yanvar ayında oldu. Və 1918-ci ilin yanvarında Azərbaycan Müsəlman Korpusunun rəhbəri olan Xəlil bəy Talşinski həbs edildi və Xəlil bəy Talşinskinin həbs edilməsi ilə Azərbaycan xalqının arasında narazılıq doğurmağa başladı və xalq ayaqlandı. Lakin Azərbaycanın uzaq görən siyasi xadimlərinin səyi nəticəsində bu ayaqlanma dayandırıldı. Belə ki, Xəlil bəy Talşinski həbsdən azad edildi və xalqın ayağa qalxması dayandırıldı. Lakin Stepan Şamyan heç də sakitləşmədi. Belə ki, 1918-ci il mart ayının 15-də o xalqımıza qarşı soyqırım törətmək haqqında əmr verdi. Və 1918-ci ilin 24 mart tarixində əsas heyəti müsəlmanlardan ibarət olan Evelina gəmsini təslah etdirdi və bütün müsəlmanların silah-sursatları əllərindən alındı. Və bu hadisə sanki, belə deyək də, sonuncu damla idi ki, artıq xalqın səbir kəsasını daşdırdı. Xalq ayağa qalxdı və 1918-ci ilin mart ayının 30-da Azərbaycanda, Bakıda erməni kilsəsinin yanında ermənilər ilk atəşi açdılar və ilk atəşin açılması ilə də soyqırım başlandı və ermənilər qətiyyətlə bildirirlər ki, bu ilk atəşi açan Azərbaycanlılardır. Amma ilk atəşi açan məhz ermənilər idi, daşnaqlar idi. Və 31 mart tarixində Bakının mərkəzində Kərpiçxanı və Məmmətli məhəllələrində də qırğınlar başlandı və artıq 1 və 2 aprel tarixində də Bakıda qırğınlar getməkdə idi. Yalnız bu qırğınlarda Bakıda 12 min Azərbaycanlı, Şamaxıda 8 min Azərbaycanlı, toplam Azərbaycanda isə 50 minə yaxın Azərbaycanlı qətlə yetirilmişdi. Və bundan əlavə isə Azərbaycanda Müsavat Partiyasının əsas toplaşdığı istehkamlar məhv edilməyə başlandı. Belə ki,
Müsavat Partiyasının əsas toplaşdığı bina İsmailiyyə binası yandırıldı. İsmailiyyə binası bildiyimiz kimi hal-hazırda Bakıda yerləşir. Elmir Akademiyasının rəyasət heyətinin binasıdır. Bu bina daha sonra təmir olunmuşdu və bu binanı ilk dəfə tikdirən isə Musa Nağıyev olmuşdu. Öz oğlunun şərəfinə bu binanı tikdirmişdi. Və öz oğlunun şərəfinə də İsmailiyyə binası da adlandırılmışdı. Bundan başqa, həmin dövrdə Müsavatın Açıq Söz qəzeti mətbəsi yandırıldı, Kaspi mətbəsi yandırıldı, həmçinin də Təzəpir məscidinin də minarələri də top atəşi ilə dağıdıldı. Və bu qırğınlar zamanı Şamaxıda və Bakıdan başqa Azərbaycanın Quba, Kürdəmir, Salyan, Qarabağ, Qərbi Azərbaycan, eləcə də Naxçıvan bölgəsində də qırğınlar törədilmişdi. Və bu qırğınlar zamanı Azərbaycandan çox sayda insanlar kütləvi məzarlıqlarda dəfn olunmağa başlandılar. Və həmin kütləvi məzarlıqlardan biri də son zamanlarda Qubada aşkara çıxarılmışdı. Yaxşı, belə bir şey deyək. Bu soyqırım xalqın səsini kəsdi mi? Artıq Azərbaycan xalqı müstəqiliyi əldə etmək istəmirdi mi? Artıq xalq müsavatdan üzmü döndərdi? Xalq sovetləşməyə razı mı oldu? Xeyr, xalq sovetləşməyə razı olmadı. Xalq həmin dövrdə müsavatçıların ətrafında bir yumruq kimi daha da birləşməyə başladı. Və Azərbaycan xalqının həmin dövrdə daxili muxtariyyətin ümidləri qırıldı. Bəli, xalqımız da daxili muxtariyyət istəmirdi. Lakin bu zaman Azərbaycan xalqı daha irəliyə gedərək müstəqiliyi əldə etməyə çalışdı. Və bunun üçün də fəaliyyətə başladılar. Və soyqırım nəticəsiz qalmadı. Artıq millət sovetləşmədən imtina etdi. Və qısa bir müddətdən sonra 1918-ci ilin may ayının 28-də xalqımız birləşərək Tiflisdə olsa belə Azərbaycan Xalq Cümhuriyyətini yaratdılar. Yəni, cümhuriyyətimizə gedən yol məhz soyqırımdan keçən yol kimi də qiymətləndirilə bilər.